Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şer yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Zərdab rayonunda tanınmış ev sənətçisi Aşıq Mütəllif vəfat edib. Ölkə az xəbər verir ki, xəstəlikdən əziyyət çəkən sənətçi bir neçə gün əvvəl yaşadığı rayonda dünyasını dəyişib. Qeyd edək ki, Aşıq Mütəllif Şirvan Aşıq Məktəbinin məşhur simalarından olan ömür boyu Kürdəmir rayonunda yaşayıb yaratmış ustad Aşıq Əhmədin tələbəsi olub. Allah rəhmət eləsin.